Kombi təmirinə gəlmişik. Kombimizdə problem. Barın güclənməsidir. Kombinin raşdelinin bakına baxacaq. Kombimizdə raşdelinin bakda hava olmadığı zaman barın qalxmağı və ya barın aşağı düşmək halları baş verə bilir. Kombimizin alt hissəsində çıxış olan üstündən su axır. Ona da baxacaq. Əgər krantda problem varsa dəyişilib yerinə yenisi qoyulacaq. Kombimizin raşdelinin bakına havanı vurduq. Gördüyünüz kimi bir atmosfer hava var. İndi kombimizdə olan 3 bar zırhını, krantı da yoxlayacaq. Əgər problem varsa, onu da dəyişəcək. Dur, ha. Baxın, bu doldurma krantı saxlamadıqda su öz-özünə qalxır. Yəni, kombiyə su gedir. Buradan eləyir. Həmin bu ağı açsan, buraxandı. O içindəki suyu buraxandı. Mən onu deyim də. Ama buraxanda düşür. Buraxanda sıfıra düşür. İndi, bax, krant bağlıdır, doldurma krantı burada. Ama qalxa-qalxa durur. Deməli, bağlaya bilmir içəridə. Yəni, xarabdır. Aysa, bunu da sıxmışsız özü çirilir, bıraxır. Bəli. Yəni, kombiyə su girir. Yavaş-yavaş su girir, o da barı qaldır. Gördüyünüz kimi doldurma krantını çıxartdıq yerindən. Yerinə yenisini bağlayacaq. Krantdan saxlamır, ona görə krant yerindən gəlir. Yox. Aça bilməyiz. Bəli, qardaş, açmış. Baxın. Böyle böyle. Özünküdür. Onsuz da digərləri getmir. Yəni istənilən kombinin zapsası retka halında biri o birisinə. Bəzi kitab kombinlərində olur. Hər kombinin zapsası da ancaq özününkü gedir. Bu heç an özün seyrizi var burada. Krantımızı da yerine bağladık. Baxın, əvvəl krant xarab olduqda kombimizin doldurma krantı bağlı vəziyyətdə olsa belə kombimizdə bar qalxırdı. Krantı dəyişmişik və qalxma yoxdur. Bu da kombimizi işə saldıq. Artıq kombimiz öz qaydasında fəaliyyət göstərir.